Assalamu alaikum, mənim adım Hammalov Kemaleddin. Mən Xarazm vilayəti Şavot tumanı Əsəvi məhəlləsində yaşayıram. Mən hazırda Data Təlim İnstansiyasında Python kursunu birinci ayında oxuyub gətirmən. Python boyunca ustazımız Beksat Rahimov ötədi. Dərs ötüşləri zor, zor çüntürədi. Zamanəvi çüntürücü nələri, zamanəvi bilimlə. Yaşlar İşlər Agentliki, Gələcək Kəsbləri Agentlikində minnətdarman. Bizlərə şündən şəraitlə, imtiyazla yaratqan üçün. Kətdə hayata qadam qoyuşumuza yardımcı. Mənə gələcəkdə məqsədim dünyanın top IT işlikləri qatarına giriş, onun təliqinə. Assalamu alaikum. Mən adım Xudayber Yəni Şəmşid. Mən Xarazm vilayəti Ürgen şəhər Abuxayat məhəlləsində yaşayıram. Hazırda Python kursunda oxuyuram. Bir ay oldu başlağanıma. Oxuşumuz əcayib. Dərslərimiz yaxşı ötədi. Belə ruxsat verilgən gündə gəlib 9-dan ta 10-əcə öyrənişimizə iballa bilən öyrənəmiz. Mənim ustazım Beksat Rahimov metodikası yaxşı, zor ötədilər. Köhnə metodikada ötülmüydü. Həmmə metodika təzə, yəni köhnə metodika deyənim, köhnə oxutuşu tərzi. Yəni uruş sökürüş, ya ki qıynab qoyuş yox, həmmə nəsə çünərli, yaşlarda çünərlət öyrətədi. Yaşlar agentliyi tərəfindən imtiyaz verilgən, gələcək kəsblər deyəndə ərizə tapçırıb, bizəni adımız ötdü. Şun üçün hazır bizə arkayın oxuşda oxuyumuz, yapılın oylanımız, başqasın oxuyumuz, oxuşda oxuyumuz. Şun üçün prezidentimizə oxu kursuna rəhmət etəmiz. Gələcəkdə mənə arzuyum. Bu da halası özü mənim ki, Google ya ki, Amazon kampaniyası dərəcəsində ya ki, onların ötədən kampaniyalarını yaratış. Assalamu aleyküm, mən adım Ballay Şahavidim. Mən Xarazm vilayəti Şavot tumanında Bünyadkar məhəlləsində yaşayıram. Mən hazır SM yönəlişində bir aydan bəri oxu teatrıma. Ustazım Gülxəyə Babacanova rəsim, yasaj, post yasaj boyunca mənə zor yaptı. Yaxşı alıb batırma, ləkin mən qınalğan tərəfim bu kamerada video qalış, yəni telefonda montaj etsə qınalama. Yaşlı işlər agentliyi tamamilən gələcək kəsbləri imtiyazdan faydalanan halda oxu teatrıma. Bu bizə yaşlara zor yardan bələrəkən mən buna öz minnətdarçılığımı bildirəm. Mən gələcəkdə şu SMM boyunca komanda düzüb, şu komanda bilən işləş niyyətim var.